Allahümme salli ala Muhammedin ve ali Muhammedin ve accil feracahum. Bismillahirrahmanirrahim. Salam, aziz ve hürmetli Müslüman, bazı ve kardeşler. Hoş gördük sizleri 14. dersimizde. Bu ders inşallah sizinle bu cümleni, yani Bismillah'dan sonraki bu cümleni işleyeceğiz. İndi ise keçeyim detallara. Birinci məsələ Q hərfinin altındakı bir yazmışam. Q hərfinin izahı. Ümumiyyətlə, təcvid baxımından Q hərfi ana dilimizdən fərqli bir tələffüzə malikdir. Biz deyirik qul, məsələn, diqqət, amma təcvid baxımından diqqat, yəni qul. Qu, səhvdir təcvid baxımından, ona görə dilin kökünün dilçəyə bitişiş halında tələffüz olunmalıdır. Bu bir. İkinci məsələ, U hərfi ü də deyil, uzun da deyil. Gül deyil, qul. U hərfidir. Üçüncü məsələ, L hərfi, yəni şəffaf aydın bilinməlidir. Qul. Dördüncü məsələ, H hərfi boğaz ortası deyil, sadə H-dır. Hu deyil, həm də fu deyil. Qul fu deyənlər var. Fu hərfi yoxdur orada. Yəni, fu hərfi səhvdir, hərf dəyişmək. Hərf artırmaqdır. Qul fu yox. Qul hu. Qul hu vəlla. H sadədir. H boğazı deyil. Beşinci məsələ. U hərfi yenə də. Ü deyil. Uzun da deyil. Hu deyil. Hü də deyil. Hu vəlla. Tez keçmək lazımdır. Yenə deyirəm. Yəni, harada o dalga işarəsi qoymamışamsa, yəni qısa oxunmalıdır. Üzərindən tez keçmək lazımdır. Altıncı məsələ. V hərfi. Qönçəvari tələffüz olmalıdır, bildiyiniz kimi. Deməli, üst dişlər alt dodağa dəyməməli, həm də dodaqlar önə tərəf toplaşıb deyilməlidir. Huvə, və, huvəllahu. Yedinci məsələ o ə hərfidir, yəni va deyil, vədir təcrid baxımından. Vəlla, huvəlla, ə incədir, həm də qısadır. Səkizinci məsələ qoşalı hərfidir, yəni bir səs sıxılaraq deyilməlidir. Ümumiyyətlə, qoş hərfləri əgər bir səs sıxmadan üzərindən tez keçiriksə, deməli, biz əslində hərf azaldırıq. Huvəllahu əhəd. 9-cu məsələ A hərfi incə deyil, həm də qısa deyil. Huvəllahu. 10-cu məsələ H hərfi boğaz ortası deyil. Huvəllahu deyil. Huvəllahu. Hu qısadır. Yəni, daha doğrusu H sadədir. 11-ci məsələ U qısadır, Ü də deyil. Huvəllahu əhəd. 12-ci məsələ Ə, Ə deyil, boğaz ortası deyil. Əhəd, Ə həmzədir, Ə. Ə deyil, Əhəd. 13-cü məsələ H hərfi B yazmışam üstünə. Yəni, boğaz ortası tələffüz olunur. Əhəd yox, Əhəd. Əhəd. Həm də bəziləri hərfi məxrəcdən tələffüz etməyə görə diqqət etmirlər, hərfi sıxırlar. Məsələn, pəltək hərfi tələffüz edən zaman və yaxud boğaz hərfi boğazdan tələffüz edən zaman xəbərləri olmur, hərfi sıxırlar. Xeyr, hərfi məxrəcinə görə sıxmaq olmaz. Hərf artırmaq sayılır, hərfi sıxmaq. Əhəd yox, əhəd. 13-cü dedi, 14-cü məsələ. Burada ə incədir, qalın deyil, həm də uzun deyil, əhəd. Və nəhayət 15-ci mühüm məsələ. Bəziləri hərfin tələffüzünə o qədər diqqət etmirlər və hərf əslində niyyətlərində məsələn D hərfidir, amma əslində T hərfi eşidilir, T hərfi çıxır. Aha, yəni kəlmənin sonuncu hərfi olsa belə diqqəti ora yönətmək lazımdır ki, o hərf yəni, nəzəri baxımdan yox, əməldə də gərək o düz tələffüz olunsun ki, hərif dəyişilməsin başqa hərifə. Ona görə əhəd deyənlər var, amma nəzərində, fikrində D görür. D demək istəyir, amma T çıxır. Bunu işləmək lazımdır. Səhv, düz, səhv, düz deyərək bunu işləyib tapmaq olar tələffüzünü. Əhəd, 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 əhəd. Və bu formada D-ni aydın bildirmək lazımdır. Əhəd, qul huvəllahu əhəd.
Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu.